Pandemiya dövründə bir çox ölkələr daşınmadan əziyyət çəkirdi. Testlərin, dərmanların, vaksinlərin alınıb daşınması ilə bağlı xarici şirkətlərin təqdim etdiyi qiymətlər ən yüksək səviyyəyə qalxdı. Azərbaycan isə öz növbəsində gücündən istifadə etdi və milli aviasiya bütün bu məsələlərin öhdəsindən uğurla gəldi. Bu da onu deməyə əsas verir ki, milli aviasiya şirkəti pandemiya dövründə vaksinlərin ölkəyə gətirilməsində əhəmiyyətli rol oynadı. Açıq şəkildə etiraf etməliyik ki, bugün pandemiya ilə bağlı olan durum və pandemiya ilə bağlı ölkələrin adekvat reaksiyası xeyli dərəcədə həmin ölkələrin rəqabət qabiliyyətini göstərmiş oldu. Və gələcəkdə hesab edirəm ki, yaxın illərdə bu proses davam edəcək. Bu, Azərbaycana çox böyük rəqabət üstünlükləri vermiş oldu. Və faktiki olaraq biz əsas vaksin istehsalçıları ilə əlaqələrimizin qurulması nöqteyi nəzərdən, vaksinlərin ölkəmizə gətirilməsi baxımından məhz bu infrastrukturdan çıxış edərək öz təkliflərimizi etdik və faktiki olaraq bu vaksinləşmənin Azərbaycanda sürətlə reallaşdırılması üçün bu mən deyərdim ki, açar mexanizmlərindən biri oldu. Bu olduqca önəmlidir, çünki məhz vaksinlərin ölkəyə gətirilməsi prosesinin öz spesifikası var, onların saxlanılması qaydaları var və s. və bu məhz hava nəqliyyatından istifadəni zəruri edirdi. Çindən və Rusiyadan koronavirus əleyhinə vaksinlərin ölkəyə gətirilməsi həm də milli aviasiyanın insanların sağlamlığına lazımincə diqqət yetirməsinin bariz nümunəsidir. Ona görə də ölkəmizin hava nəqliyyat infrastrukturunun bu proseslərə hazır olması bu koronavirus pandemiyası ilə mübarizə nöqteyi nəzərdən effektivliyi xeyli dərəcədə artırdı. Bu, əhalinin sağlamlığının qorunmasına əsasən bunu qeyd etmək lazımdır, müsbət tövbə vermiş oldu və son nəticədə bu həm də iqtisadi proseslərə müsbət təkan verdi. Çünki vaksinasiyanın sürətlə getməsi işgüzar fəallığın qorunmasıdır. Bu isə öz növbəsində iqtisadi fəaliyyət nöqteyi nəzərdən olduqca mühüm amildir. Bütün bunlar onu göstərir ki, Azərbaycanda kifayət qədər təkmilləşdirilmiş hava nəqliyyat infrastrukturu mövcuddur və dövlətin aviasiya sahəsinə yatırdığı investisiyalar artıq bir sıra istiqamətlər üzrə öz effektini verir.